Yazıblar ki, qardaş, salam, sən saçına nə vurdun? Axı çıxdı, səndə saç yox idi. Axı deyərdin, biz də yaralanaq. Görürsünüz necə saçım gəlib? Baxın. Heç saçım çıxmır, bir telim çıxmır. Bağırsaqda əmilməni təmin eləmək lazımdır. Bağırsağın mikroflorasını bərpa edib yerinə qoymaq lazımdır. Bir də ki, bədəndə mineralları, vitaminləri təmin eləmək lazımdır, vermək lazımdır. Bədənə minerallar, vitaminlər gedəndən sonra bədən mükəmməl bir vəziyyətə gəlib çıxır Allahın izni ilə. Onun üçün ona görə də saçım bax belə gözəl. Baxın bir dənə yoxlayaq. Bax, dartıram. Bax. Gör bir şey var burada, yoxdur. Olmayacaq. Bir də bir şey deyim sizə də sonda. D vitamini mütləq çox olmalıdır, D vitamini. 60, 70, 80, 100-ü keçməsin. Bir də qalxanvari vəzdə problem varsa, onu aradan qaldırmaq lazımdır inşallah. Qalxanvari vəzi qaydasına salmaq lazımdır. Orada problem olanda saç da tökülür. Yəni bədən bir bütündür, bütün. Hamısını nizamlamalısın inşallah.